Xarici ölkələrin Azərbaycandakı nümayəndələri, diplomatlar, hərbi attaşelərin Qarabağa növbəti media turu baş tutub. Diplomatları Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev müşahidə edib. Səfərin məqsədi ermənilərin regionda törətdiyi vandal əməlləri, xarabalığa çevrilmiş evləri, məhv edilmiş infrastruktur və ekologiyaya vurulan zərəri beynəlxalq ictimaiyyətə çatdırmaq olub. Diplomatlar ilk olaraq Füzulinin Merdinli kəndində erməni vandalizmi izləri ilə tanış olublar. Buradakı məscidə ziyarət təşkil edilib. Hikmət Acıyev ermənilərin məsciddə heyvan saxladıqlarını diplomatların nəzərinə çatdırıb. Azərbaycanın Füzuli rayonunun Merdinli kəndindəyik. Merdinli kəndində olmağımızın əsas səbəblərindən də biri Merdinli kəndinin özünün dağıdılması ilə bərabər bu kənddə olan tarixi məscid də dağıdılmış, talan edilmiş. Və bu torpaqdan da gördüyünüz kimi və məscidin içərisində gördüyünüz kimi bu məsciddə heyvanların saxlanması, donuzlar və digər heyvanların saxlanması üçün istifadə edilmişdir. Və yol boyunca siz Alxanlı kəndindən başlayaraq digər Azərbaycan kəndləri boyunca da biz hərəkət etdik və bu kəndlərin də digər ərazilərdə olduğu kimi tam şəkildə dağıdılması, talan edilməsi, belə bir desək, daş üstündə daşın qalmamasının bir daha da şahidi olduq ki, bu növbəti bir vandalizmin göstəricisidir. Daha sonra məscidi ziyarət edən Liviyanın Bakıdakı müvəqqəti işlər müdiri Əşrəf Adəm, ermənilərin burada törətdiyi qeyri-insani davranışları sərt şəkildə tənqid edib. Məkan müqəddəs. Erməni düşmənlərinin bu yeri, bu müqəddəs yeri bu dərəcədə təhqir etməsini çox təəssüfləndiyimi bildirirəm. أن نرى بيت من بيوت الله هذه لا توجد في أي شريعة ولا ترضاها الأعراف السماوية ولا الشرائع السماوية ولا الأعراف الدولية ولا القوانين الإنسانية. Bu heç insanlığa sığmayan bir hərəkətdir. Diplomatlar Füzulidə hazırda tikilməkdə olan hava limanı ərazisinə də gəliblər. Burada görülən işlərlə tanışlıq olub. Səfərin növbəti dayanacağı Qubadlıda isə diplomatlara ilk olaraq burada ətraf mühitə vurulan zərər, ziyan, ermənilərin kəsib məhv etdiyi ağaclar göstərilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ərazinin ekologiyasına dəyən zərər barədə məlumat veriblər. Talan olunub, arazboy yasaqlıqda bir neçə dəfə yanğınlar baş verib ki, o yanğınlar nəticəsində yasaqlığın əksər hissəsi məhv edilmişdir. Diplomatik korpusun nümayəndələri daha sonra Laçına gəliblər. Güləbirt su elektrik stansiyasına səfər təşkil olunub. Yol boyu diplomatların müəyyən hissəsi erməni vandalizmini qınadığını bildirib. Bu onun sübutudur ki, Azərbaycan və Ermənistan sülhə və barışığa getmək üçün addımlar atmalıdır. Uşaqları elə tərbiyə etmək lazımdır ki, gələcəkdə bir daha müharibə etməsinlər, sülh içində yaşasınlar. Burada törədilən çoxsaylı dağıntılara baxmayaraq Azərbaycanın qısa müddətdə gördüyü yenidən qurma işləri, regiona etdiyi yatırımları ilə sərgilədiyi gələcəyə yönəlik mövqeyi məni çox mütəəssir etdi. Mənim xalqım da gələcəyi, inkişafı düşünən xalqdır. Ona görə bu xüsus məni heyran edir. Əlbəttə, müharibə dəhşətlidir, dağıntılar mənfur əməllərdir. Baxın, boyağın qoxusu hələ də hiss olunur. Bura gənc bir ölkədir, möhtəşəm gələcəyi var. Azərbaycanın ittiham irəli sürmək üçün tam hüququ var. Bu, tərəfləri məsələ ilə bağlı müvafiq forumlara çıxaracaq. Vacib olan gələcəyə baxmaqdır. Əlbəttə, dağıntılar xüsusilə ibadət evlərinin dağıdılması inanılmazdır. Səfər boyu ilk dayandığımız məntəqədəki məsciddə bunu şahid olduq. Bu, mənim üçün məqbul bir hərəkət deyil. Ermənilər burada su elektrik stansiyasına da zərər vurublar. Bu cür əməlləri heç bir ölkə qəbul etməz. Məscidlərin dağıdılması bir yana, onlar bu ibadət evindən müxtəlif məqsədlər üçün istifadə ediblər. Burada mal qara donuz saxlayıblar. Bu, bəşər normalarına qarşıdır. Heç nə demək olmur. İnsan bu cür əməllərə təsəvvür belə edə bilmir. Çox pis əməllərdir. Azərbaycan hökuməti və onun prezidenti Zat Aliləri İlham Əliyevə təşəkkür edirik ki, Qubadlı, Zəngilan və Laçına gəlib buradakı işləri yaxından görmək üçün bizə şərait yaratdı. Buradakı dağıntıları, insansız evləri görmək ürək sıxıcıdır. Bu evlərdə uşaqlar, ailələr yaşayırdı. İndi isə evlər dağılıb və geriyə xatirələr qalıb. Digər tərəfdən buradakı yeni, müasir su elektrik stansiyasının necə sürətlə tikildiyinin şahid olduq və bu da bizi mütəəssir etdi. Bu, Azərbaycan xalqının və hökumətinin mətanətini, qətiyyətini göstərir.
Azərbaycan xalqına və ümumilikdə region əhalisinə sülh şəraitində yaşamağı arzulayırıq. Diplomatların bir neçəsi müsahibədən imtina edib. Can we take an interview, please? No, no, thanks. Just a couple of words? No, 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 I don't. Just a couple of words? No, no. I'm not doing interviews today, sorry. Can I take an interview, please? No, thank you. I'm sorry, I'm not single or not authorized to speak. How about you? Yeah, it's very important information for Tajikistan. There are any interviews. Qeyd edək ki, Füzuli və Qubatlı müvafiq olaraq ötən ilin 17 oktyabr və 25 oktyabr tarixində milli ordumuz tərəfindən işğaldan azad edilib. Laçın isə Azərbaycan, Ermənistan və Rusiya arasında əldə edilən atəşkəs bəyanatına əsasən 1 dekabrda Azərbaycana təhvil verilib.